Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin verdiyi məlumata görə noyabrın 8-i saat 18:40-dan noyabrın 9-u saat 2:20-dək fasilələrlə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeşər rayonunun Yuxarı Şorca, Əzizli, Yuxarı Zağalı və Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Molla Bayramlı, Yerlicə, Zəylik, Zağalı və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətinə yerləşən mövqelərini müxtəlif çaplatıcı silahlardan atəşə tutub. Eyni zamanda Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətinə yerləşən mövqeləri də atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb deyə Nazirliyin açıqlamasında qeyd edilib. Ermənistan Xüsusi Xidmət Orqanı nümayəndələrinə cəsusluq edən Azərbaycan vətəndaşı Aydın Zəkiyevin etirafları yayımlanıb. Etiraflar Xəzər TV-nin efirində DTX-nın fəaliyyətindən bəhs edən Qartal Zirvəsi sənədli filmində yer alıb. Aydın Zəkiyev ötən ilin oktyabrında DTX tərəfindən saxlanılıb. Həyata keçirilmiş əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan vətəndaşı olan 1970-ci il təvəllüdlü Zəkiyev Aydın Zəkioğlunun Azərbaycanın suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyətinin zərərinə cəsusluq edərək Ermənistan Xüsusi Xidmət Orqanı nümayəndələrinə Azərbaycana qarşı düşmənçilik fəaliyyəti aparmaqda kömək göstərməklə dövlətə xəyanət etməsinə əsaslı şübhələr müəyyən edilib. Eyni zamanda onun digər şəxslərin həmin xüsusi xidmət orqanı ilə məxfi əməkdaşlığa cəlb edilməsində vasitəçilik etməsi barədə tapşırıq aldığı təsdiq olunaraq saxlanılmaqla cinayət əməllərinin qarşısı alınıb. Prezidentin sabiq köməkçisi Əli Həsənovun qızı Səfiyə Mehbalıyevanın adı təsisçisi olduğu Game Mondons General Trading LLC şirkətinin rəsmi web səhifəsindən silinib. Yenavazın verdiyi məlumata görə, əvvəl Səfiyə Mehbalıyevanın adı Birləşmiş Ərəb Əmirliyinin Dubay şəhərində fəaliyyət göstərən ən bahalı qızıl zinət əşyalarının satışı ilə məşğul olan Gemay adlı şirkətin rəsmi web səhifəsində təsisçi olaraq qeyd olunurdu. Lakin bu barədə məlumatlar mətbuatda yayıldıqdan sonra Əli Həsənovun qızının adı rəsmi səhifədən silinib. Onda qeyd edək ki, Əli Həsənovun qızı Səfiyə Mehbalıyeva eyni zamanda Milli Məclisin üzvü Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyasının sədri Səttar Mehbalıyevin oğlu Qaradağ rayonu polis idarəsinin sabiq rəisi polkovnik İsfəndiyar Mehbalıyevin həyat yoldaşıdır. Yaxın zamanda bənzər hadisə Əli Həsənovun oğlu Şamxal Həsənli ilə də baş vermişdi. Belə ki, o, Azərbaycanı tərk edərək ABŞ-a köçüb. Şamxal Həsənli Florida ştatının ikinci ən böyük şəhəri olan Miami-nin aparıcı daşınmaz əmlak şirkətindən Zerberglade Group-da işə düzəlib. Şamxal Həsənlinin çalışdığı həmin qrup ABŞ-ın və dünyanın ən böyük daşınmaz əmlak şirkətlərindən olan Marcus & Millsap şirkətinin yerli ofisi hesab olunur. Məlumatlara görə Miami ofisində maliyyə analitiki vəzifəsində çalışan Şamxal Həsənlinin iş ortaqları arasında çoxsaylı ermənilər var. Bu məlumat mətbuatda sızdırıldıqdan sonra Şamxal Həsənli ilə bağlı bütün məlumatlar Zilbergrenk Group şirkətinin rəsmi web səhifəsindən silinib. Lakin qeyd edək ki, məlumatlar rəsmi web səhifədən silinsə də bənzər məlumatlara axtarış sxemlərində rast gəlmək mümkündür. Rusiya Federasiyası Nəqliyyat Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Rusiya Azərbaycanla sərhəddə yerləşən Yaraq-Kazmalyar sərhəd keçid məntəqəsində hərəkət sxemini dəyişib. Buna səbəb kimi Nazirlik Rusiyaya gedən iri tonlajlı yük maşınlarının çox olmasını göstərib. Nazirliyin açıqlamasında deyilir ki, Azərbaycandan Rusiyaya gedən yük avtomobillərinin sayının artması ilə əlaqədar noyabrın 17-sinə kimi Yaraq-Kazmalyar avtomobil buraxılış məntəqəsində müvəqqəti olaraq hərəkət qrafiki dəyişdirilib. Yük avtomobillərinə Rusiya Federasiyası ərazisindən Azərbaycana çıxışı üçün qonşu Tahir kənd Kazmalyar keçid məntəqəsindən istifadə etmək tövsiyə olunur.
Şimali Koreya çərşənbə günü Yapon dənizinə ballistik raket atıb. Məlumatı Yaponiya sahil mühafizəsi yayıb. Yapon mühafizəçiləri Pxenyanın buraxdığı raketin artıq düşdüyünü qeyd edib və bölgədəki gəmiləri raket parçaları aşkarladıqda onlara yaxınlaşmamağı dərhal səlahiyyətlərlə əlaqə saxlamağa çağırıb. Hökumət mənbələrinin məlumatına görə raket Yaponiyanın Yaponiya dənizindəki eksklusiv iqtisadi zonasından kənara düşüb. Yaponiyanın baş naziri Fumio Kishidanın ofisi nəzdində Pxenyanın yeni raket buraxılışı ilə bağlı məlumat toplayan və təhlil edən böhran qərargahı işə başlayıb. Yaponiya Mühafizə Nazirliyi də bu raket buraxılışı ilə bağlı məlumatları təhlil edir. Hər hansı dağıntı barədə məlumat verilməyib. Yaponiyanın Müdafiə Naziri Yasukazu Hamada jurnalistlərə bildirib ki, ballistik raket 50 kilometr maksimum uçuş hündürlüyündə təxminən 250 kilometr uçub. Və sonda noyabrın 10-una gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə çiskin olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-11, gündüz 13-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin bəzi yerlərdə arabir yağış yağacaq, gecə və səhər duman olacaq, qərb küləyi əsəcək, havanın temperaturu gecə 4-9, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə, hələlik.